2-3 dənə televiziya kanalında şouları yağış kimi cəmaatın başından yağdıran adamlar xalq demək deyil. Xalq başqa qüvvədir. Xalqın min illərə söykənən xəzinəsi var, yatırı var, dünyası var. O adamlar o ət tökən çıxışlarla heç evdə, ailədə iki adamın arasında deyilməyən sözü ekrana çıxartmaqla o öz tərbiyəsizliyini, mədəniyyətsizliyini göstərir. Məhz bu gün mən ona görə deyirəm. Ekranlara sağlam təfəkkürlü, sağlam əqidəli, ailəsi salamat olan adamlar çıxmalıdır. Mən dönə-dönə üzr istəyirəm, yer gəlib deyirəm. Elə adamları çıxardırlar səhnəyə ki, hamı bilir ki, bu 4 dəfə ərə edib, 5 dəfə ərdən boşanıb. O adam çıxıb xalqa əxlaq dərsi deyir. Xalq onun özünü təhqir olunmuş hesab eləyir. Televiziya kanallarından xahiş eləyirəm. Ekranlara dəvət elədiyi adamların şəxsiyyətlərinə fikir versinlər. Xalqa öyüd nəsihət dərsi verən kimdir? Hansı tərbiyənin sahibidir? Hansı ocaqda, hansı bucaqda yetişir? Elə adam çıxır oradan nağıl danışır ki, öydə donursan, xəcalət qalırsan, nə uşağın, nə ailənin üzünə baxa bilmirsən. Yoldaşım mənə deyir, axı bu filan kəsdim. Quruyub qalıram, ha kişi. Kim xalqa? Xalqın müdrik kişiləri var. Mən inandırıram sizi, bu xalqın içində oluram həmişə. Atlı da, piyada da, çarıqlı, patavalı da, lap belə. Ay qardaş, bu xalqın içində, o kəndlərdə, o rayonlarda, Qurana and olsun, elə adamlara rast gəlirəm. Az qalıram, əyiləm onun o palçıqlı ayaqqabısından öpəm. Gəl sənin ayağından öpüm, sən bu sözünə tərd edin. Elə kişilər var. Axtarın, tapın. Qardaşım, amanın bir gün bu milləti faciələrdən xilas eləyir. Yəni bugün böyük bir təxribat var. Azərbaycan xalqının mənəviyyatına qarşı, onun poeziyasına qarşı, ədəbiyyatına qarşı, mənəviyyatına qarşı, ailəsinə qarşı. İndi dəhşətli bir məqam gəlib çıxır. Qardaş, ailə qururlar. Bax, elçi gedirlər. Ağsaqqal xeyir duası verilir. Qanun qaydı ilə nikah kəsilir. Görürsən, arada aləm qarışır, bir aydan sonra bu ailə dağılır. Hələ buna xeyir dua veriblər, elçi gedib. Ay kişi, ekranda da adam evlənərmi? Bu ekranda evlənən ailə neçə gün davam eləyir? Neçə ay gedəcək? Xalq bu işə nifrət eləyir, qəzəblə qarşılayır, hər gün mənə yüzlərlə zəng olur. Kim hesab eləsə ki, o xeyirxahlıq təksinə, o bədbaxtlıqdır və bədxahlıqdır. Mənim xalqım nə günə qalıb ekranda çıxıb evlənməlidir? Nə deməkdir bu? Ona görə xalqın heysiyyatına toxunmaq olmaz. Xalqın mənəviyyatına toxunmaq olmaz. Qorumaq lazımdır millətin ruhunu. Bizim xalq o əqidənin sahibi deyil. Avropalaşmaq o deməkdir ki, sən çılpaqlaşmalısan. Bütün abırını, həyanı ekrandan töhməlisən millətin üstünə. Millər də ağlamalı günə qalmalıdır. Yığışdırmaq lazımdır bu şeyləri. Avropalaşmaq istəyirsənsə Avropanın çox mütərəqqi, çox ideal, çox gözəl keyfiyyətləri var. Onları götür. Keçdi məndən, ox oldu, keçdi məndən. Yaxşıya körpü oldum, yaman da keçdi məndən. Mən istəyirəm ki, körpü olam, yaxşılar keçər. Yaxşılardan qabaq yamanlar keçir. Kimin nəyinə lazımdır? O şey ki, xalqımın mənəviyyatını pozur, o şey ki, mənim nəvələrimin, evladlarımın tərbiyəsini pozur, o birbaşa mənim düşmənimdir. O birbaşa xalqın düşmənidir. Ona ictimai rəy ayağa qalxıb öz nifrətini, qəzəbini bildirməlidir. Bir adam bir adamı bıçaqlayır, bir həftə televiziyada müzakirə gedir. Böyük bir şəxsiyyət, böyük bir iş yaradıb. Onunla bağlı bir dənə ekran, bir dənə söz vermir. Bir dənə qəzet material armır. Falan niyə? Xalqın bu qədər gözəl şəxsiyyətləri, ziyalıları var bütün sahələrdə. Alimi də var, şairi də var, memarı da var, rəssamı da var, bəstəkarı da var, psixoloqu da var, filosofu da var. Hansını çıxardıb 5 dənə kişiyi? Ha ki, yenə deyirəm, həftədə 7 günün 6-sını şou eləyirsiniz. Nə olar bircə günü də ayırın, ağıllı söhbət eləsin, cəmaata qulaq asın. Buna görə də bu xalq böyük xalqdır qızım. Çox böyük xalqdır. Bu 50 milyondur. 50 milyonun kökü gör haralara gedir. 5 dənə şoyla 50 milyonun heysiyyatını barmağa dolamaq olmaz. Hər gün bizə zəhlər olur. O məsuliyyəti biz daşıyırıq. O dərdi biz çəkirik.